Milad Beygi Herçegani. Milad birinci adı, yani ki Hristiyan bayramlar için Milad diller her şey. Ama çok var bu addan eşitmiş ama değiller. Beygi Herçegani de soy ad. Birinci samimiyyatı, o mesela cemaat samimiyyatı başı düşürüm yaxşıydı. Bir de şehir, çok güzel şehirdi. 10 il yaxındı. Bir defa dostlardan şehirden uzaqdık. Ama İran'da, Bakı'da yok, Azerbaycan'da yok. Dostum avaranı elədi, o çok pis vəziyyəti qaldı. Ama o akşam biz yolun qırağında oturduk, ot her şeyi yandırdık, gülürdük mirt kimi. Ama onda bir saatten sonra her şey yerine qayıtdı, düzeldi. Yok, valideyn istedik. Ukrayna Open 2015. İlk turnir idi mən iştirak elədim, orada da ikinci yer tutdum. Bir dənə qalın diye yarışdı, o, bir dənə də Belçik Open. Orada oraya için hazırlaşırıq və ondan sonra da Avropa, inşallah ondan sonra da Olimpiya. LeBron James basketbol saymamışam. İnanıram mükafatlarım. Məncə dünya çempionu. Məşdən sonra tərli-tərli uzalandı kervatısın. Məsələn 3 dənə məşq idi, hər məşqdə 2 saat yarım olardı məsəl 7 saat, 6 saat çox çətin məşqlərdi. Roya. O adın mahnısı fərqi yoxdur amma Roya çox eşitdirik məşqdi. Məsəl Azərbaycan dili bilmirlər ki mən başa düşürəm və danışa bilirəm. Azərbaycan dili budur. Düz yolda hərəkət edirsən, narahat olma. Tələsmə. Bomdolya. Yox. Topoqlarda 2 dəfə vətərlər dağıtmışdı hamısı. Ona görə PRP, əməliyyat hər şey elədik. Əməliyyat ama PRP oldu. En yüksek 7 nəfər hayatta yaxşı verdişler için. Peaky Blinders. Onu hala fikirləşmemişim ama həmişə 35 ya 34 əvvəldən fikirləşirdim 34 ya 35 məsəl idman qutaracaq. Ama dəqiq fikirləşmemişim hala onun için. Azərbaycan. Fərzad. Dostum. WhatsApp bir de Instagram. Bir dənə yüzmədir. Bir de arada futbol xoşlamıram ama futbol oynayıram. Ben basketbol doğrudan onu xoşlayıram ama bilmirəm peşekar olardı ya. 100 manat. Beyinleri oxumaq. Hazırlamaq yaxşıydı. İndiki yarışlara gidirik arada. Onlar da yaxşı təcrübə adam kazanır. Məsəl olimpiyat üçün. Pis deyil, indiki hələli yaxşıydı yani hazırlaşma. Dünya çempiyonu olmaqdan sonra 2019'da orada başa düştüm. Çünkü dünya çempiyonu olandan sonra 120 xal reytingde əlavə olur. Orada adam reytingde yuxarı gəlsin, başa düşür ki ola. Bəli, olimpik çempiyonu olmamışım. Yox. Yemeklər üçün birinci. Onlar doğrudan yaxşıdır. Bir de məsəl dostlar var burada. Onlardan məşğul edəndə izbur arada. Onlar üçün de darıxıram. Karolu.